Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye Milli Müdafiye Nazirliği 26 iyun Azerbaycan Silahlı Qüvvələr Günü münasibetiyle paylaşım edib. BİQAZ'ın məlumatına görə bu barədə Nazirliyin Twitter hesabında bildirilib. Azərbaycan Silahlı Qüvvələrinin 105-ci ili mübarək olsun. Azərbaycan Türkü qardaşlarımızın hüzur və təhlükəsizliyi üçün fədakarlıqla xidmət edən Azərbaycan Silahlı Qüvvələri ilə tək yumruq, tək ürək olmağa davam edəcəyik, deyə paylaşımda bildirilib. Qeyd edək ki, Azərbaycanda 26 iyun Silahlı Qüvvələr günü kimi qeyd edilir.